2026-cı ilin martın 19-u. Salam mənim gözəl, mənə dəstək olan komandam hər vaxtın xeyirli olsun. Gedək sabaha ayın 19-una. Görək gün ərzində nə gözləyir. Bu yollarda nədir? Və şəxsi həyatda nədir? Sabahki gün açıq yolların günüdür, planlarınızın düzgün qurmağın günüdür və kimlənsə görüş günüdür. Gəl baxaq görək. Sabah elə sizin elə kimlənsə görüşəcəksiniz. Təsadüfən yolda kimisi görəcəksiniz, gözlənməyən momentdə kimisi qabağınıza çıxacaq, belə salamlaşacaqsınız, danışmağınız çox olacaq. Bir şey deyim, ehtiyatlı olun. Çalışın sabah heç kəsin şirinlik götürməyin. Şokolad olsun, nə bilim piçeni olsun və belə şey, konfet olsun. Çalışın heç kəsin götürməyin. Birinci sabahki günün enerjisi də elədir də, yəni kimdənsə heç nə götürmək yaxşı bir şey deyil. Həm də ki insan sizə verən insan da qəlbi sizə qarşı sabah biraz yaxşı olmayacaq da. Yəni niyyəti yaxşı olmayacaq. Ya bilirsiniz, o demək deyil, nəyisə sizə pislik istəyir. O deməkdir ki, məsələn sizə konfet verəndə ürəkdən verməyəcək. Başa düşürsüz, elə də olur da. Yəni insan da verməlidir, amma ürəkdən deyil. Evet. Bax belə şeylərdə sabah ehtiyatlı olun. Kimdənsə bir şey götürməkdən ehtiyatlı olun. Amma ümumi götürəndə sabah ruzulu bir gündür və belə görüş günüdür. Evet, görüş gündür. Pulda fikirləşin, dəqiqləşdirin, öz pullarınızı düzgün sayın. Elə bir xərcləviş çox çıxır. Biraz ehtiyatlı olun. Bayramlar çox gözəldir. Həmişə elə bayramlar olsun. Yenə də bayramlardan da sonra yaşamaq var da. Bəli, düzgün pullarınızı sayın. Mən isə şəxsi baxışına əlaqə saxlamaq istəməm. Səhvəmdə üstəgəl 79-dan başlayan 46-dan bir də WhatsApp nömrəmdə yazırsınız, ya satırsınız və səbirli növbəmizi gözləyirsiniz. Növbə sizə çatan kimi mən sizə cavab verəcəm. Zəng vurmayın, zəng vuranları avtomatik atıram bloka. Şəxsi həyatda sabah soyuqluq olacaq. Bəlkə də kimisə söz-söhbət olacaq kimdənsə. Çalışın söz-söhbətə belə də çalışın söz-söhbətdən biraz qaçın. Lazımdır sizə negativ hisslər. Məncə yox. Böyle sabah belə qəşəng açıq yolların günüdür. Xeyirli olsun. Mənə dəstək olan komandama.